Salam, mən Elşən Rəhimov, Barasın şirkətinin təsisçisi və rəhbəri. Uzun bir yol gəlmişik və bugün bizim əlamətlər günümüzdür. Bizim artıq 9 yaşımız olur. 9 il bundan öncə mən şəxsən çox bir stresli hallar yaşayırdım və o stresli halların nəticəsi olaraq, qısa olaraq deyəcəm, Barasın ortaya gəldi. Ondan öncəki mənim fəaliyyətim düz 10 il müddət ərzində özümü yetişdirmək, təcrübələrdən bir çox şeylər keçirmək və bir dünya miqyaslı bir şirkətin yaradılmasının astanasındaydım. Amma hər birimizin həyatında olduğu kimi burulğanlar olur, fırtınalar olur və bir çox hallarda biz o fırtınaların, o burulğanların içində olanda heç təsəvvür etmirik ki, bizi bundan sonra nələr gözləyəcək. Demək olar ki, təcrübəm onu göstərir ki, bütün fırtınalardan sonra aydınlıq olur, gün çıxır və çox gözəl abuhava yaranır. Odur ki, Barasın tarixçəsi 2014-cü ilin iyun ayının 9-undan etibarən başladı. Şirkətimizin adından bəlli olduğu kimi, Barasın Baratoğlu deməkdir. Barat mənim atamın adıdır. Mənim üçün çox özəl, çox əziz, çox dəyərli bir şəxsdir. Və bu şirkətin adından hər şey başladı. Mən ona qədər, 2014-cü ilə qədər fəaliyyətimlə bağlı çox böyük uğurlar əldə edib, sonra onları bir anda belə itirdiyimdə öz qarşımda belə bir sual oyandı ki, mən bundan sonra nələr eləməliyəm, nə bir ad fikirləşməliyəm ki, tərəzinin bir gözünə bundan öncə itirdiklərimi qoysam və bundan sonra eləyəcəyim məhz o adı tərəzinin digər gözünə qoysam, o həmin ad bundan öncə əldə etdiyimin dəyərini qat-qat üstələsin. Odur ki, belə bir düşüncəyə gəldim, ilhamlandım və belə bir ad seçdim. Düşündüm ki, dünyada çox tanınmış şirkətlər var, qərb yönümlü, daha çox İngiliz və Amerika belə deyə, mədəniyyətinə xas olan adlara bənzər bir şeydir. Düşündüm, niyə də məsələn Jackson var, Pearson var, Peterson var, niyə də Barasın olmasın? Odur ki, bizim hekayəmiz adımızdan başladı. Çox gözəl bir ad seçdik, branding elədik, dostlar sağ olsunlar, çox qısa zamanda çox gözəl bir brand modeli yarandı, shiftlər seçildi, logo düzəldildi və onun üzərindən biz artıq fəaliyyətimizə başladıq. Fəaliyyətimiz təhsil sektorunda fərq yaratmaq idi. Gənclərə, peşəkar şəxslərə öz karyeralarında inkişaf əldə etmək üçün bütün növ dəstək verməyi biz qarşımıza hədəf qoymuşduq. Və ilk gündən özümüz üçün həm missiyamızı, həm məqsədlərimizi təyin etmişdik. Özümüz üçün belə bir missiya seçdik ki, bizdə təhsil alan şəxslərə təhsil vasitəsilə karyeralarında nailiyyətlər əldə etmək və məşğulluq imkanlarını artırmağa dəstək olacaq. Məqsədlərimiz isə qısa müddət ərzində Azərbaycanda fəaliyyət göstərdiyimiz sahədə lider pozisiyasını tutmaq və uzun müddətli vadidə beynəlxalq dünya bazarına öz təhsil xidmətlərimizi çıxartmaqdır. Təbii ki, bu heç də asan bir məqsəd deyil idi, amma məqsəd çox yüksək, çox ali, əl çatmaz hətta dərəcədə bir məqsədlər olmalıdır ki, heç vaxt öz yolundan usanmayasan. Odur ki, biz bu 9 il ərzində kifayət qədər sürətlə inkişaf etmişdik, amma təbii ki, iqtisadi böhranlar, dünyada baş verən pandemilər və s. araya girməklə bizim fəaliyyətimizə kifayət qədər böyük bir əngəllər yaratmışdı, hətta məhdudiyyətlər yaratmışdı. Amma buna baxmayaraq, biz yorulmadan çalışmağımızı davam etdik, çətinləri dəf etdik və bugünkü gün biz Azərbaycanda hədəf qoyduğumuz məqsədlərə doğru addımlamağa davam edirik. Kiçik bir ofisdən başlamışdıq. Cəmi 60 kvadrat ərazisi olan 2 sinif otağı, bir balaca dəhliz və heç bir xüsusi avadanlıqlarımız olmadan mən şəxsən xatırlayıram o günləri, necə indi kamera qarşısında çıxış edirəm, öz telefonumla sinif otağında telefonumla səs yazırdım. Reklam mətnini hazırlayırdım və onu video montaj edərək arxa fonda öz səsim olmaqla reklam proqramı hazırlayırdıq və onu sosial medialarda, hətta küçə reklamlarında, liftlərdə, monitorlarda belə yerləşdirirdik. Liftletlər hazırlayırdıq, broşurlar hazırlayırdıq, flyerlər hazırlayırdıq, bunu paylayırdıq, yayırdıq
Təbii ki, çoxlu haterlar da var idi. Hətta xatırlayıram ki, bir dəfə şəkilimin üzərinə o faşizmin olan işarəsini belə yapışdırmışdılar. Biz təbii ki, buna çox belə yəni gülərək, təbəssüm edərək buna baxırdıq ki, qoy olsun, biz yolumuzdan dönməyəcəyik. Şükürlər olsun ki, bu son 9 il ərzində biz sadəcə minlərlə gənclərə, iş adamlarına xidmət göstərmişik. Dövlət və özəl qurumları ilə əməkdaşlıq etmişik. Günü bu günü belə bizim Azərbaycan bazarında kifayət qədər böyük bir nüfuzumuz var. Xidmətlər çeşidlərinə baxsaq, həqiqətən də çoxlu sayda fərqli xidmətlərimiz var. Bəzilərini hətta, yəni kommersiya nöqteyi nəzərdən əlverişli olmadığına görə istəməsək də belə dayandırmaq məcburiyyətində qalmışdıq. Çünki nəticələrimiz yüksək olsa da kommersiya baxımından özünü doğrultmurdu və biz bir kommersiya müəssisəsi olduğumuza görə qərarlar verib bəzi hallarda, yəni fəaliyyətlərimizin növlərini dəyişməyə məcburiyyətində qalırdıq. Amma bizi bazarda tanıyanlar bilirlər ki, daha çox beynəlxalq imtahanlar mərkəzi kimi tanınmışıq. Azərbaycanda qısa bir zamanda müxtəlif beynəlxalq təhsil platformalarının, təhsil brendlərinin Azərbaycana gətirilməsində müvəffəq olmuşuq. Onların təbii ki, başlıcası beynəlxalq ingilis dili testi olan IELTS brendini biz Azərbaycanda yaratdıq. Daha doğrusu Azərbaycana gətirdik, test mərkəzi statusunu qazandıq və illi olaraq yüzlərlə, minlərlə gənclərə o imtahanda öz biliklərini sınamağa, yoxlamağa şərait yaradırıq. Daha sonra bilirsiniz ki, dünya miqyaslı maliyyə kvalifikasiyaları təbliğatçısı olan, 100 ildən daha çox tarixçəyə malik olan ACCA kvalifikasiyasının Azərbaycanda təbliğatçısıyıq. Mən şəxsən özüm ixtisasca maliyyəçi olduğuma görə, mühasib olduğuma görə, bu sahə mənim sahəm olduğuna görə ACCA-yı Azərbaycanda ilk dəfə demək olar ki, həm ingilis dilində, həm rus dilində, həm Azərbaycan dilində təbliğ edən, tədris edən şəxs olmuşam. Odur ki, çox qürurlanıram bununla. Kifayət qədər çoxlu sayda tələbələrimiz var. Yəni, özümüzün yetirmələrimiz var ki, bizdə tədris alıb artıq Azərbaycan iqtisadiyyatına öz töhfələrini verirlər. İstər mühasib kimi, peşəkar maliyyətçilər kimi, istərsə də tədris fəaliyyətində onlar bizim tutduğumuz yolu davam edirlər. Biz artıq 9 ildir sizlərə xidmət göstəririk. Təbii, bu 9 ilin hər birinin özünün özəlliyi var. Başlayanda bir cür başlayırıq, daha sonra vəziyyət dəyişir, bizdən asılı olmayan məqamlar ortaya çıxır və yaxud da bazarda yeni fürsətlər yaranır və biz o fürsətlərə reaksiya verərək bəzi düzəlişlər etmək məcburiyyətində qalırıq. 2014-cü illə 2023-cü ilin arasında təbii ki, çox-çox böyük fərqlər var. Təsəvvür edin ki, biz iki devalvasiya yaşadıq. Biri 14-cü ilin sonları, sonra 15-ci ilin əvvəlləri bizim milli valyutamız manat dəyərini itirdi, iki qat dəyərini itirdi və bu təbii ki, iqtisadiyyata çox böyük bir mənfi təsir göstərdi. Daha sonra pandemilər oldu. Daha sonra Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin edilməsi ilə əlaqədar olaraq Ali Baş Komandanımızın əmri ilə zəbt olmuş, işğal olmuş ərazilərimizin geri qaytarılması, bərpa olunması əmri verildi və Azərbaycan səfərbər oldu və 44 günlük müharibə müddəti ərzində Azərbaycan öz ərazilərini işğaldan azad etdi. Allah dünyasını dəyişmiş əskərlərimizə, şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Təbii ki, bu hadisələr bizə bir şirkət olaraq təsir etməyə bilməzdi. Biz bu cəmiyyətin bir parçasıyıq, iqtisadi bir subyektik. Maddi cəhətdən çox çətinliklərlə qarşılaşsaq da, biz çətinliklərin öhdəsindən gəlməyə bacardıq. Və bunun bir amili var, bir səbəbi var, o da güclü komanda. Mən özüm üçün altını belə cızaraq qeyd etmək istəyirəm ki, necə ki, bizdə mədəniyyətimizdə, folklorumuzda, xalqımızda atalar sözü var, deyir ki, bir əldən səs çıxmaz. Eləcə də bizim fəaliyyətimizdə bir şəxsdən çox şey asılı deyil. Komanda oyunudur. Komandamız nə qədər güclü olacaqsa, o qədər biz böyük nailiyyətlərə nail ola biləcəyik. Odur ki, bugünkü gün Baratsın şirkətinin komandası olduqca güclüdür. Yəni, bundan öncə olan əməkdaşlarımızdan, bizdə xidmət göstərən, bizdə daha doğrusu çalışan əməkdaşlarımızın uzun müddətli fəaliyyətinin nəticəsində həm təcrübəcə,
həm bilikcə, dünya görüşcə daha güclü potensiala sahib olan bir komandamız var. Bizimlə çalışan uzun illərə arxalanan əməkdaşlıq, o tövbəsini verən əməkdaşlarımıza buradan çox böyük dərin təşəkkürümü bildirirəm. İlk günlərdən bizimlə çalışan şəxslər var. Yəni bu bizim üçün çox böyük bir göstəricidir ki, yəni son 9 il ərzində çiyin-çiyinə ilk gündən bizimlə çalışan şəxslər hələ də bizlə bərabərdilər və ümid edirəm ki, inanıram ki, təmənnə edirəm ki, o hələ daha uzun illər bizimlə davam edəcəklər. Odur ki, bir şirkətin uğurunun əsasında dayanan o şirkətin ruhudur. O ruhu qidalandıran, daxildə olan mədəniyyətdir, münasibətdir, xoş rəftardır ki, hazırda bu arasında bunlar hamısı öz tövbəsini verir. Bizim fəaliyyətimizin bu 9 illik tarixçəsində özüm üçün hansı nəticələrə gəlmişəm, nələrdən dərs çıxartmışam özümə, bunları vurğulamaq istəyərdim. Fəaliyyətimizin ilk illərində təbii ki, daha çox özümüzü tanıtdırmaq, daha çox reklam eləmək, fərqli-fərqli xidmətlər təqdim etməyə əgər fokuslanmışdıqsa, illər keçdikcə nədə daha güclü özümüzü hiss etdiyimizi anlayaraq ora diqqətimizi cəmləməyə başladıq və burada daha peşəkar xidmət göstərmək üçün daha güclü komandaya, daha peşəkar komandaya sahib olmamızı anladım. Bilirsiniz ki, kadrlar çox önəmlidir. Bayaq da qeyd etdiyim kimi, kadrlar hər şey həll edir. Daim o kadrların üzərində işləmək, onların bacarıqlarını, biliklərini artırmaq daha önə keçirdi, daha ilk plana keçməyə başladı və bunun əhəmiyyətini biz illər keçdikcə daha da anlamağa başladıq. Yekunda vurğulamaq istədiyim çox önəmli bir məsələ var ki, təbii ki, bizimlə çalışan əməkdaşlar, bizimlə bir uzun yol getmiş olan tərəfdaşlarımız, tələbələrimiz, dövlət qurumları, özəl şirkətlər, hər biri bizim üçün çox önəmli, çox dəyərlidirlər və onlara buradan təşəkkürümü bildirmək istəyirəm. Gələcəkdə fəaliyyətimizi daha peşəkar səviyyədə həyata keçirməyə, yeniliklər gətirməyə və daha dəyərli olmağa çalışacağıq. Çox sağ olun.